Sizin hamınıza salamlarımı çatdırıram. Sağ olun, belə mənim qəhrəman balalarım. Vətən sağ olsun, vətən sağ olsun. Çox qəribədir bulaqdır adı. Dağdan süzülməyir, yerdən çıxmayır. Azacıq şirindir, azacıq acı. Daşlar döyəçləmir, qaya yarmayır. Bulağın gözü olar, bulaq qaynayar. Bulaq tükənməyər, hey axar, axar. İçəndə buz kimi sərin suyundan. Bəh, bəh, nə gözəldir deyər insanlar. Bu bulaqlarınsa ayrı dadı var. Orada hər şəhidin özünün adı var. Buradan su içənlər sərinləyərlər. Sanki başqa olur, ayrı halı var. İçdikcə canlanır gözü önündə onların keçdiyi döyüş yolları. Suyun axışında, suyun səsində bir-bir sadalanır şəhid adları. Şəhid bulağına həsrətlə baxan şəhid anaları təskinlik tapar. Hər dəfə açanda gür səslə axan sanki suya deyər naşar analar. Deyər ki, sən mənim oğlumun ürəyindəki çiçəkli bağçanın quru torpağın üstünə səpilən can suyu təki yaşat. Yaşat oğlumun hər xəyalların. Önündə baş əyib şəhid bulağın, səni xatırlasın gələn qonağın. Üç rəngli bayrağın, Şən Qarabağın. Nə oğulları varmış Azərbaycanın. Ər oğulları varmış Azərbaycanın.